Salam əziz müəllimlər. Bugünkü mövzumuz fel mövzusudur. Fel canlıların və cansızların hal hərəkətlərini bildirən əsas nitq hissəsinə deyilir. İngilis dilində feillər, feillərin şəxs, kəmiyyət, zaman, tərz, növ və şəkil kateqoriyaları vardır. Bu kateqoriyalar əsasən, əsasən aşağıdakı feillərdə mövcuddur. Feillər mənalarına görə 2 kateqoriya ayrılır. Bunların biri şəxsli feillər, finite verbs. Digəri isə şəxsiz feillərdir, non finite verbs. E, şəxsiz feillər feilin o kateqoriyaları var, hansı ki zaman, tərzi, kəmiyyət, şəxs kateqoriyaları onlara e, təbiə olmadır. Bunlar məsdar, gerund, participle e, olan, yəni fel sifət olan feillərdir. Hansı ki bunlar feilin şəxsiz formalarıdır. Digər forması isə şəxsli formaları, hansı ki o bayaq sadalanan kateqoriyalara uyğun formalardır. Yəni feilin kateqoriyalarına görə dəyişə bilən feillərdir. Xəbər funksiyasında şəxsli feillər iştirak edir. Şəxsiz feillər özləri tək xəbər funksiyasında işlənməz. Davam edici zamanlardakı feil sifət 1, məçul növdəki və bitmiş zamanlardakı feil sifət 2 feilin şəxsiz formaları deyil. Onlar sadəcə fiil sıfatlarla düzələn e, feilin özünün, yəni şəxsli formasıdır. Morfoloji tərkibinə görə feillər 4 qrupa bölünür. Sadə feillər bir kökdən ibarət olur. Düzəltmə feillər kök və şəkilçidən ibarət olur. Mürəkkəb feillər 2 və daha artıq sözün birləşməsi ilə yaranan feillər olur. Tərkibi feillər isə bizim e, phrasal verbs dediyimiz tərkibi feillərdir. Yəni phrasal verbs, prepositional verbs deyilir. Phrasal verbs. Yəni bu bu feillərin yanındakı zərf, ədad sözünü bu feillərin tərkibini dəyişir. Bunlara da biz təkbib feillər deyirik. Yəni bu feillər göründüyü kimi, yəni məsələn to give up felinə baxaq nəzər yetirək. Give e, verməkdir, amma give up tərk etmək deməkdir. Ona görə də yəni öz mənalarını itirmiş feillərdir. Hansı ki özünün əsas mənası kimi səslənmir yanındakı ədata, zərfə və yaxud sözünməyə görə. Cümlədə xəbər vəzifəsinə görə feillər aşağıdakı qruplara bölünür. Bunlar əsas feillər, yəni lexical, ondan sonra bir də ki, köməkçi, modal və bağlayıcı feillər olan functional verbs, yəni funksional feillər olaraq ayrılır. Əsas feillər lexical nominal main verbs, özünün leksik mənası olur cümlədə əsas rol oynayır. Yəni əsas mübtədanın işini görən o olur. Bu feillər aşağıdakı misalları çəkmək olar. Məsələn, to go, to leave və s. Functional verbs özünün qismən müstəqil leksik mənası olmayan feillərdir. Funksional feillər isə köməkçi feillərdir. Məsələn, He has eaten too much candy. Azərbaycan dilində şəkilçi olaraq tərcümə olunur feilin zaman formalarını düzəldir. Öz mənasını itirmiş feillərdir. Yəni şəkilçi kimi tərcümə olunur. Modal feillər öz mənasını qismən itirmiş feillərdir. E, yəni yanında tursuz məsdər olmadan işlənə bilmir bu feillər. Yəni özləri təkcə məna ifadə etmirlər. Hərəkətin hansı məqsədlə, hansı hisslə ifadə e, olunduğunu bildirir. Bağlayıcı feillər isə to be, to become, to remain vəsaire bu feillərdir. Öz mənasını müəyyən qədər itirmiş feillərdir və bağlayıcı feillərin hərəkətinin tərciz olunmadığına görə bu feilləri biz sifətlə istifadə edirik. Semantic verbs, introductory verbs, yəni əsaslı, girişli feillər. Bunlara begin, continue, start, finish, seem, happen, turn out, grow, prove vəsaire bu feillər açıqdır. Bunlar özlərindən sonra birbaşa ya gerund ya da məsdar qəbul edirlər. Bunun digər adı bu feillərin e, causative verbs adlanır. Bunu da növbəti dərsimizdə izah eləyəcəyik. Baxaq indi e, digər polysemantic verbs, çox mənalı feillər. Bunlar nə deməkdir? Yəni polysemantic verbs isə E, Feilin bir çox mənası olur. Yəni istifadə qaydasına görə feillər, yəni əsas fel kimi istifadə olunur bu feillər, həm köməkçi fel kimi, həm bağlayıcı fel kimi, həm də modal fel kimi istifadə olunur. Məsələn indi gəlin to be felinə diqqət edərək. The book is on the table. Burada artıq əsas fel olaraq e, göstərir. Yəni gördüyünüz kimi on the table nədir? Yəni e, stolun üstündədir, məkanlı bildirir. Bu zərftir ona deyilir adverbial phrase prepositional phrase, yani adverbial phrase, prepositional phrase iki cür olur. Adjectival phrase, adverbial phrase. Adverbial phrase-də zərf var, yəni məkanını yerini bildirir. Zərflə də biz əsas feili istifadə edirik. Ona görə də burada to be feili əsas feil kimi istifadə olunur. İkincidə isə she is young. Burada gördüyünüz kimi sifətlə istifadə olunub və to be feili burada bağlayıcı fel olaraq istifadə olunur. He is reading. Burada is artıq e, köməkçi feldir. We are to meet at Peters. Biz e, Petergildə görüşməliyik. Burada isə modal feildir. To have feili, to do feildə həmçinin e, adət üzrə, yəni onların da əsas və köməkçi modal fel forması vardır və e, gördünüz kimi onların da misallarını çəkmişik. Cümlədə feillər müəyyən sırayla düzəlməlidir. Yəni mod, necə olur? Modal feil, köməkçi feil və əsas feil cümlədə söz sırası e, yəni düzgün şəkildə olmalıdır. Məsələn, e, birinci olmalı modal feil, sonra isə verb phrase olmalı. Verb phrase nədir? Yəni feilin zaman zaman formalarında olan quruluşları. Amma ilk öncə modal feil gəlir sonra isə köməkçi fel, hətta bəzən bəzi feillər olur ki, o, yəni web phrase olur ki, tərkibində iki köməkçi fel olur. Bunlar da yenə modal feildən sonra işlənir. Əsl modal feillər heç vaxt ard-arda işlənməz, heç vaxt əsl modal feillər istifadə oluna bilməz bir-birin ardınca. Ancaq ə, bəzi dildaşıqlara və ya dünyanın müxtəlif yerlərində olan ə, yəni ingilis dili danışan ölkələr vardır. Gördə dil e, dil deməli deformasiya uğurur və belə ki bu ölkələrdə iki modal fel ard-arda istənə bilər yalnız 2 iki, 2-dən artıq istifadə oluna bilmir. Baxaq bir dənə də yenə misal cəkmişəm gördü. Yəni bu olmaz yəni. 3 dənə modal fel heç bir yerdə, dünyanın heç bir yerində olmaz. İndi lexical verbs ee yəni əsas feillər zaman baxımından feillər 4 qrupa bölünür. Yəni birinci məsdar forması indiki gəlməyen zamanı düzəldir. 2-ci forması feilin burada keçmiş gəlməyen zamanı düzəldir. ee principal to feilin 3-cü forması bu bitmiş və davam bitmiş və məçhul növ düzəldir. Feilin 4-cü forması isə fel sifət 1, bu isə davam edici zamanları düzəldir zaman baxımından, yəni 4 qrupa bölünür. Adları isə: the infinitive, the past in, e, indefinite, e, the participle to, participle one. İndi e, bu feillər keçmişkəriməyə zəman formasına görə e, qaydalı və qaydasız olur. Qaydalı feillərə biz zəif feillər deyirik, qaydasız feillərə isə güclü feillər deyilir. İndi gələcək zaman baxımından felin zaman kateqoriyası bizə müddət, tezlik, dəqiq zamanları öyrədir. Felin hərəkətini, müddətini, uzun və yaxud ani olduğunu bildirir. Hərəkətin müddətinə görə isə feillər iki qrupa bölünür. Terminative, limitli, nonterminative, limitsiz, hüdudsuz feillər olaraq adlanır. Terminative verbs, yəni limitlidir, qısa çəkilir, ani olur. Məsələn, sit down, stand up Gördüyünüz kimi burada qısa çəkir. E, Non-terminative verbs isə limitsizdir, hüdudsuz, məsələn, yaşamaq feili. Burada artıq limitsiz feillər sırasındadır. Terminative achievements or punctual verbs. Bunlar limitli feillərdir. Məqsədi var, davam etmir. E, məsələn, örtmək və yaxud örtülmək limitli feildir. Hərəkət ani bitir məsələn, to come to fall, to stop, to open, to close, to shut, to begin və s. Bu feillərə deyilir, e, limitli feillər. Limitsiz feillər isə e, non-terminative accomplishment verbs. Limitli feillər qeyri-müəyyən müddət davam edə bilər. Yəni ürəyimiz e, istədiyi qədər bu hərəkəti davam etdirə bilərik. Məsələn, e, bəzən davam elə, yəni ürəğimiz istədiyik qədər. Çünki yaşamaq feili məsələn bizim özümüzün iradəmizə tabe olan bir şey deyil. Sit down məsələn aşağı oturmaq deməkdir. Anidir. Buna topt bu, bu terminativedir. Amma sit feili to, to sit istədiyimiz qədər oтура bilərik, yəni bu artıq qeyri-müəyyən bir zaman tutur bu hərəkətin icrası. Ona görə də to sit non-terminativedir. Non-terminative feillər e, carry to speak to leave to know to sit uh, to play to stand uh, to suppose və s. belə feillər artıq olur accomplishment verbs, intransitive verbs. Bəzən feillər çox mənalı ola bilər. Məsələn, see, hear, know, write, read, translate kimi feillər Hər iki halda istifadə oluna bilər, yəni həm transitive ola bilər, həm də non transitive ola bilər. Məsəl üçün deyək ki, I saw him at once. Burada bir dəfə görmüşəm, burada transitive-dir. I saw his face quite clearly. Burada isə geretiv, yəni accomplishment verbs, verbs-dir, yəni non transitive feldir. Can you read? Oxuya bilirsən? Burada artıq ə, olur an alternative he longer to read these stories to ruth burada is a terminative tərzi baxımından isə feillər action verbs stative verbs olaraq ayrılır yəni hansı feillər davamlıcı tərzdə işlənir hansılar işlənmir action verbs davamlıcı tərzdə işlənir ancaq stative verbs işlənmir Stative verbs sabit feillərdir. Bu feillər normalda davam edəcək formada işlənmir. Yəni əgər bu hissi qavrayış his bildirən feil kimi bilinirsə, normalda davam edəcəyi zamanda işlənmir. Lakin mənası qismən dəyişərək bəzi feillər vardır ki, məsələn, feel, think bu feillər vardır ki, bunlar bəzən əsas feil kimi istifadə oluna bilər və bu zaman davam edəcəyi zamanda da istifadə oluna bilər. Gördüyünüz kimi burada bir neçə e, misal Çoxsa məsəl üçün inanmaq mənasında think və yaxud e, opinion mənasında think davam edəciz zamanda işlənmir. Ancaq e, düşünmək mənasında, düşünmək mənasında davam edəciz zamanda istifadə oluna bilər. Dadımaq mənasında, yəni dadı olmaq mənasında e, of məsəl üçün taste davam edəciz zamanda işlənmir. Amma nə isə dadına baxmaq mənasında artıq davam edici zamanda işlənə bilər. Və adətən bu feillərin qarşısında tamamlıq olanda bunlar əsas feil funksiyasını da dolurlar. Bağıq nəzərinizə çatdırdığım feillər var idi ki, hansı ki onlara nə baxsa yəni müəyyən mənada biraz qismən mənası dəyişərək əsas feil funksiyasında istifadə oluna bilər. Bunlara ə, aşağıdakı feillər aiddir. İmın mənada və ya hazırkı halda istifadə etməsinə əsaslanaraq bunlar davam edəcəyi zamanda istifadə edə bilər, işlənməyə edə bilər. Məsələn, feel əgər ə, kimsə özünü pis hiss eləyirsə, dünən hiss eləyibsə, bu gün ondan necə hiss etdiyini soruşmaq üçün feeli davam edəcəyi zamanda istifadə edə bilərik və yaxud bu gün necə hiss etdiyimizi demək üçün davam edəcəyi zamanda istifadə edə bilərik o zaman bu feilləri. Bu feilləri mən ilki qrupa bölmüşəm, yəni hansı ki ə çox nadirən davam edici zaman zamanda işlənə bilirlər. Növ baxımından feillər isə transzitiv və ya intranszitiv, yəni təsirli, accusative və yaxud təsirsiz, anaccusative feillər olaraq ayrılır. Təsirli objective verbs, transitive verbs adlanır. Tamamlığa yönəlik olduğundan bu feillər objectiv əbsolutanır. Yəni yanında mütləq tamamlıq olmalıdır. Və bu feilləri biz digərlərlə ayırt etmək üçün nəyi, kimi sualını verməliyik? Əgər həmin feilə suala cavab verirsə, deməli bunlar təsirli feildir. Vermirsə, deməli təsirsiz feildir. Məsələn, to buy almaq, nəyi almaq? Ancaq nəyi almaq deyiriksə də, deməli bu təsirlidir. Amma biz deyirik to go getmək, hara getmək. Artıq burada bu təsirsiz feildir, çünki kimi, nəyi sualına cavab vermir. Təsirli feillər vasitəli və vasitəsiz, sözönlü tamamlıq qəbul edir. Yəni ə, onlar ilə hərəkət ifadə edirlər ki, birbaşa şəxsə və ya xüsusiyyətə təsir edir. Təsirli feillərin hansı suala cavab verdiyini, yəni izah elədim mən sizə. Bununla biz ə, təsirli feilləri tapa bilərik. İndi baxaq bu feillər, aşağıdakı feillərdir ki, hansı ki təsirlidir. Təsərrüf feilləri obyekt qəbul etməklərinə görə mono transitive, yəni bir obyekt qəbul edir. Jane is helping her sister. Di transitive iki obyekt qəbul edir, yəni həm vasitəli, həm vasitəsiz tamamlıq qəbul edir. Məsələn, və bəzən, bəzən isə bu vasitə, vasitəli tamamlıq sona keçəndə, yəni sona keçərkən burada artıq sözönlü tamamlıq qəbul edir. Məsələn Jane gave her sister an apple. Burada gave söz give her sister kime, nəyə sualına cavab verən, vasitəli tamamlıqdır, kimi, nəyə sualına cavab verən vasitəsiz tamamlıqdır. Yəni bu feillər e, həm vasitəli tamamlıq qəbul edirlər, həm də vasitəli tamamlığı sona keçirərək e, sözünlü tamamlıq qəbul edirlər. Məsələn, Jane gave her sister an apple. Jane gave an apple to her sister. Və bu zaman bu ya to ya force özündən istifadə olunmaqla e, sonda biz sözönlü tamamlıq istifadə edə bilərik. Generally transitive verbs, three transitive verbs nə deməkdir? Həm e, vasitəli, həm vasitəsiz, həm də sözönlü tamamlıq qəbul edirlər. Bunlar artıq three transitive verbs adlanır. axarında. Indi. i̇ndi gəlirik complex transitive verbs, causative verbs. Bunlar nə deməkdir? Vasitəsiz tamamlığın, statusuna, kateqoriyasına, xarakterinə, adına təsir edir. Yəni causative icbar feillərlə e, biz bunu səhv sala bilmərik, yəni. Causative feillər başqa bir qrupa ayrılır. Bu feillər başqa bir qrupa ayrılır. İcbar e, feillər obyektin nə isə etməsinə təsir göstədir. Ancaq factive feillər isə ə özü obyekti adlandırır. Məsələn deyək ki, causative verbdə mən deyirəm ki, I have my room cleaned. Otağımı yığışdırdım. Yəni kiməsə yığışdırdım, özüm eləmədim. Amma bu feillərdə isə otağı mən özüm yığışdırıram. Mən edirəm və yaxud mən kimisə nə hansı işə məcbur edirəm. Məsələn deyək ki, somebody make a point, believe, call choose, call, cut və s. felər vardır ki, bunlara complex transitive verbs deyilir və bunlar e, göré quruluş olaraq necə olur? Bunlar deməli necə olur? Mübtəda, xəbər, sonra obyekt, sonra isə onun tamamlayıcısı. He called his friend a fool. It, I consider it shameful. She thinks Shakespeare great poet. Gördünüz ki, bunlar nəmzə? object complement olaraq istifadə olunur. Həmin bu factitive feillər, yəni e, factitive verbs, complex transitive verbs bunlar e, davam edici zamanda heç vaxt işlənməzlər. Məsələn, I am considering it shameful deməyəm. I am calling his friend a fool deməyəm. Bunlar davam edici zamanda istifadə olunmaz. Yəni bu feillərin quruluşu olaraq subject, həmin bu müəyyən feillər e, direct object də arxasınca isə object complement, object complement isə gördüyünüz kimi e, sonda gələn hissələri isə object complement adlanır. Təsirsiz feillər isə intransitive verbs bunlara deyilir subjective verbs. Yəni burada objective deyil bunlar. Subjective verb sadlanır. Təsirf sferlər özündən sonra tamamlıq qəbul etməzlər. Onlar ya zərf, ya da zərflik adverbial phrase və ya zərf budaq cümləsi adverbial clause olaraq və ya sifət qəbul edirlər özlərindən sonra. Bu feillər aşağıdakı feillərdə hansı ki özlərindən sonra ya zərf, ya zərflik ifadəsi, yəni adverbial phrase, ya e, budaq cümlə, ya da sifət qəbul edirlər əs tə həmin bu sxemdə verilən e, feillərin bəzilərinin mənasını dəyişdikdə onlar təsirli ola bilər. Ancaq ümumi mənada təsirsiz feillərdir onlar. Təsirsiz feillər çox hallarda özlərindən sonra, yəni əlavə məlumat tələb edən bir e, söz tələb eləyir. E, bu əlavələr cümlədə əhəmiyyət kəsb etməsələr də, cümlənin axıcı və tam olmasını təmin edirlər. E, Adjunct cümlədə əlavə məlumat vermək üçün istifadə olunur cümlədən çıxarlanda cümlənin mənası dəyişmir. Yəni e, sadəcə o cümlənin mənasını daha dramatik, daha belə e, xoşu gəlim etmək üçündür. Həm təsirli, həm təsirsiz feillər vardır ki, bunlara ambi transitive verbs or ergative verbs olaraq bindirilir. E, bunlar həm təsirli olur, həm təsirsiz olur. Deməli, Tom is writing a letter burada təsirlidir. Tom runs clearly, burada isə təsirsizdir. Həmin bu fiillərin, e, yəni oqative fellər müxtəlif situasiyalarda ola bilər. Dəyişməkdə olan hadisələri ifadə edir bu bizə. Gördünüz kimi bu fellərdə oqative verbs, yəni ditransitive yəni ikili, həm təsirli, həm təsirsiz fellərdir. E, fiziki hərəkət və nəqliyyat vasitələri ilə ilə nəqliyyat vasitələri ilə əla əlaqəli öqədətiv feldirsə, ərzaqla əlaqəli öqədətiv feldirsə bake, boil, cook məsələn bunlardır burdakı feillərin hamısı. Məsəl üçün e, devoted boils, burada artıq təsirsizdir. I boiled e, the eggs. Bunlar artıq təsirlidir, gördüyünüz kimi özündən sonra tamamlıq tələb olunursa təsirlidir. Tələb olunmursa təsirsizdir. İndi isə keçək qaydış feillərinə. Qaydış feilləri insanların eyni hərəkəti etdiyini nəzərə çarpmaq üçün istifadə olunan feillərə deyilir. Bu feillər ya cəm mübtəda ilə ya mübtədası tək olarsa fərqli tamamlıq ilə istifadə oluna bilər. Əgər tamamlıq öncədən xatırladılarsa, tək mübtəda ilə də işlənə bilər. Məsələn, deyək ki, I had a chat with him. Burda hadichet hissəsi e, qaydışdı. Ancaq e, burda him olduğu üçün özündən sonra obyekt tələb eləyir. We had a chat deyiriksə də bu zaman artıq avoselfs e, falan bu, bunlar işlənmir, yəni. Burda artıq heç bir qaydış əvəzi lazım deyil. Zaten biz bilirik ki burda bunlar bir-biri ilə avoselfs e, yox üzr istəyin, each other kimi qarşılıq e, reciprocal pronoun istifadə olunmur. Yəni məsələn e, we had a chat deyirəm sizə də. Burada ümumi bilinir ki, bir-birləri ilə mesajlaşırlar. Digər e, gördünüz kimi buna aid misallar var. Əgər kimlərinsə hərəkəti bərabər etdiklərini xüsusi vurğulamaq istəyiriksə də, bu zaman biz each other və ya good one other istifadə edə bilərik. Məsələn deyək ki, they embraced each other, onlar bir-birlərini qucaqladılar. Lakin biz həm də bunu they embraced deyə bilərik sadəcə. Yəni o each other orada vurğulamaq üçün istifadə olunur. Bu feillər isə each other və one other ilə işlənə bilərlər. Bəzi feillər qarşılıq əvəzliyi ə arasında bəzi feillərlə qarşılıq əvəzliyi arasında sözönü olur. Bu adətən ya we sözönü olur. Eee lakin başqa sözönlər də işlənə bilər bəzən, amma həmişə demək olar ki 90% we sözönü ilə istifadə olunur. Bu feillərdə aşağıdakı feillərdir ki, bunlardan sonra we sonra isə qaydış əvəzlikləri istifadə oluna bilinlər. Qarşılıq əvəzlikləri başdırın. Qarşılıq əvəzlikləri istifadə oluna bilərlər. Başqa sözönülləri ilə işlənən qarşılıq əvəzlikləri aşağıdakılardır. Hansı ki bu feillər başqa sözönülləri ilə də qarşılıq əvəzliyi qəbul edə bilərlər. Əgər hərəkəti iki qrup edirsə, iki qrup insan edirsə qarşılıq feili olur. Əgər biri digərinə qarşı hərəkət edirsə, bu zaman bu feillər normal təsirli feil kimi e, istifadə olunur. We fight against each other olursa Bu zaman artıq burada qarşılıq feilləridir. Ancaq e, we e, fault with them deyilsə də bu zaman artıq orada e, them, yəni burada artıq özünün sonra gəlir və burada artıq qarşılıq əvəzliyi e, qarşılıq feili deyil. Yəni adicə e, təsirlif feildir. Reflexive verbs qaydış feilləri deyilir buna. Bu feillərin tamamlıqları mübtədaya ya istinat Bu feillərin tamamlıqları mübtəda yerinə düşməz. Qayıdış feillərinin və ya qayıdış feillərinin ya tamamlığı qayıdış əvəzliyi olur, ya da mənaya qayıdış əvəzliyinə bərabər məna olur, yəni mənaya bərabər olur. Məchul növdə işlənməzlər. Ə, absent, domain, ə, pride, sonra dress, hide, shave, wash və s. feillərdir, hansı ki, bunlar qayıdış əvəzliyi ilə özündə var. Onlar ə, qaydış əvəzliyi ilə işlənmələr. Yəni bunların tərkibini də zaten başa düşülür ki, bunlar qaydış, yəni özünü, özlərini deməkdir. Lakin çətin bir vəziyyət olarsa bu feillər yəni özlərindən sonra qayd-şəvəzlikləşənə bilərlər. Buna nə deməkdir? Məsələn, bir insan yaşlıdır, öz özünü geyindirə bilər və yaxud bir insan çox balacadır, uşaqdır, öz özünü geyindirə bilər. Hər hansı bir heyrät-təamiz bir hadisə olarsa, bu zaman istifadə edə bilərik bunu. Bu feillər isə canlıyə istinad edərkən biz bu feilləri e, qayd-şəvəzliyi ilə istifadə edə bilərik başqa rəmində həmin bu feillər də misal çəkmişəm ki, digər qrupda yəni digər qrupda nə var. Bu feillər tipik olaraq qrupa ayrılır, ancaq hər hansı təsirli feil qaydı şəvəzliyi ilə işlədilə bilər. E, yəni tipik olaraq biz bunları ayırdıq. Ancaq başqa olaraq bütün o təsirli feillərdən çoxusu qaydı şəvəzliyi ilə istifadə oluna bilər. Amma qrupa ayırdığımız feillər normalda qaydı şəvəzliyi ilə istifadə oluna bilmir. Amma gördüyünüz kimi normal təsirli fel funksiyasında olarkən, eee, feillər qaydı şəvəzliyi ilə işlənə bilər. Əgər qaydış feillərinin obyekti fərqli şəxs olarsa, məçhul növdə işlənə bilər. He blamed an. An was blamed by him. Bu şəkildə istifadə olunur. Light verbs, the lexical verbs, lexical verbs, yəni bunlar da boş feillər adlanır. Bu feillər özlərindən sonra collocation yaradır, yəni özlərindən sonra birləşmələr yaradır. Bu feillərə aiddir: have feili, get feili, ondan sonra take feili, give feili. Bunlar collocation yaradan feillərdir ki, bunlar olur lexical və yaxud light verbs. Have bir insana aid olan hadisələri bildirir. İnsanın yeməyi, istirahəti, söhbəti, narazılığı, təmizliyi, qəzası və s. bunlar have ilə istifadə olunur. Bəzən e, rest və wash feili take ilə də işlənə bilər. Ancaq have ümum mənada istifadə olunur. Take və take isə bunlarla işlənəndə vacibliyət, ehtiyac kimi istifadə olunur. Have ilə we, food and drink, e, sonra estrahed, ondan sonra bəsərlə istifadə eləyə bilərik. Eee, tək fəili isə görək necə olur. Tək fəili e, həmçinin bu aşağıdakı ifadələrlə də istifadə olunur. Take care, take care of, take a turn, take turns, take takes travel, take the travel bu şəkildə istifadə oluna bilər. Give is səslər, üzbə üz ifadələri isabət, nəvazi şəriketləri və danışıq ifadələri ilə işlənir. Məsələn, give a cry. Gördüyünüz kimi burada e, səslə istifadə olundu. Sonra give a smile üz ifadəsi ilə istifadə olundu. E, i̇sabət edərkən, məsələn, give a kick. Burada artıq isabət edirik. E, sonra e, nəvazi şü formasında, məsələn, deyək ki, give a kiss, give a hug, vəs-ə-rə. Make isə şair, söhbətlə, şahş söhbətləri, müraciət, plan, özünüzün orijinal etdiyiniz ifadələrlə işlənir. Səs-lər və yaxud danışıqla, make a comment, make a noise vəs-ə-rə. Planlar olanda make arrangements, make a choice, make a decision vəs-ə-rə istifadə olunur. İndi baxaq. E, deməli go feili. Go ümumi fəaliyyətlərlə işlənir. She usually, usually go walking at the weekend. E, she goes running e, every evening. Gördüyünüz kimi hərəkətli istifadə olunur, ümumi fəaliyyətlə istifadə olunur. For ilə işlənəndə, for-a ilə işlənəndə hərəkət e, feillərin isim forması ilə bildirilir. Məsələn for a jog, for a ride, go for a ride, go for a swim, go for a run vəsailə. Forla gəlirsə, özündən sonra hərəkətin isim forması istifadə olunur. Əks halda e, ing ilə istifadə olunur. Do felinə gəldiyində, do feili isə e, adətən ing ilə sözlərlə istifadə olunur və e, Gördüyünüz kimi, aşağıdakı quruluşları vardır. Biz də onu isimlərlə o zaman istifadə edirik ki, e, hərəkətin, hərəkətin nə olduğunu bilərkən, do felini biz isimlərlə istifadə olunuruq edirik. Məsələn, e, I have to do my hair. Do my hair nə demək? Saçımı düzəltdirirəm də, saçımı daratdırıram, düzəldirəm, saçım də saçımın üstündə işləm olur. Have you done your teeth dişini düzəltirdim mənasında gedir burada. Sonra have you done the car yu durdubsanmı və yaxud düzəltirəfsənmi və yaxud benzin doldurubsanmı mənasında istifadə olunur. Causative verbs. Causative verbs yəni icbar feillərdir. Causative verbs hərəkəti digərinin etməsinə ya məcbur edir ya Ə, sadəcə müraciət eləyir, ya icazə verir, ə, ya saxlayır, ya lazımlaydır, ya istəyir vəs-əre. Bu cür istifadə olunur. Ə, və bunlar məçhul növdə istifadə olunarsa, olunarsa, cümlə quruluşu itir. Yəni bunlar kompleks object cümlə quruluşuna malikdirlər. Əgər bunları biz məçhuldə və keçirərsi, keçiriksə də Bu zaman kompleks object cümlə quruluşu itir və olur kompleks subject cümlə quruluşu. Gördünüz ki, məhz aşağıdakı bunların hamısının misal çəkdir. Bici get feili bəzi ədəbiyyatlarda yazdıqlardır ki, get feili mənfi olan bir şeyə görə biz get feilini e, istifadə edə bilmərik. Məsəl üçün I have my bag stolen deyəndə biz bunu I get my bag stolen deyiriksə də, niyyətli olaraq eləmişikmi, kim eləmişik kimi çıxır. Ona görə də biz bunu get adətən mənfi mənalı hərəkətlərlə istifadə etmirik. Bu bu quruluşlarda ıı, məsələn have get olan quruluşda əgər onlardan sonra cansız gəlirsə, feil p2 formasında verilir. Əgər onlardan sonra canlı gəlirsə, feil tursuz feil formasında verilir. Make ti və digər feillərdir bunlarla bərabər digər feillərdir ki ə dəyərli ki base formda istifadə olunur. Yəni felin tulsuz məsdar formada istifadə olunur. ING ilə istifadə olunur və yaxud qulu formada istifadə olunur. Bu feillərin yerində biz yəni feili sifət 2 də istifadə edə bilərik. Yəni bu quruluşda biz feili sifət 2 də istifadə edə bilərik. Buna misal olaraq əyani olaraq misal çəkəyəm feillərə nəzər sala kompleks obyekt quruluşunu yaradan feillərə, yəni causative verb sadlanır. E, baxın I saw him taken. Amma əslində biz bunu necə bilirdik? Yəni bu ing ilə işlənir e, və ya xud tusuz feillə işlənirsi. Ancaq həmçinin də bu qaydada, yəni p2 ilə istifadə oluna bilər, yəni. Gördüyünüz kimi bu quruluş olur the objective participle construction with participle 2 e, və yaxud o, əgər fel sifət birlə olursa the objective participle construction with participle 1 e, bu şəkildə istifadə olunur və yaxud with infinitive-lə, yəni in, bare infinitive, yəni to-suz feldən fiillə. bu feillər, amma bəziləri də vardır ki, to-lu fel qəbul eləyir. İndi o deməkdir ki, complex object feilləri E, sadece e, birinci ve ikinci grup feillerde. Çok onlar causative verbs ve diğer o sadaladığımız birinci, ikinci, üçüncü grup feillerde. Hansı ki kompleks object kuruluşunu yaradılar. Gördüğünüz kimi I want the work finished. Ama I want something to do. I want someone to do something. Bu şekilde ifadeleri. Gördüğünüz kimi burada da bu cür da vardır. Kansı ki, ki özünden sonra feçu, yəni fel isfət 2 qəbul edə bilirlər. Bu fellərin içində help var ki, help məsələn, əzindən sonra şəxs, sonra yatulu, yatuzsuz fel olaraq qəbul olunur. Yəni ancaq tumum bizim istifadəsi, yəni ola da bilər, olmayadırlar, yəni biz ə, onu məlum, yəni məcbur deyilik istifadə etməyə. xoşa gəlməz ə, hadisələrdən danışarkən biz adətən have istifadə edirik. Ancaq nə, kimisə inandırmaq mənasında isə getdən istifadə edirik. Yəni bunların mənası budur. Sonra ə, make, məcbur etmək, icazə vermək, müsaidə varsa ə, sonra want istəmək mənasında və yaxud ə, lazım mənasında da istifadə oluna bilər. Məsəl üçün deyin ki, something needs to be done, something needs doing. Bunu biz wants ilə də işlədə bilərik. Məsəl üçün something wants to be done, wants doing bu şəkildə cansızlarla istifadə edə bilərik gördünüz kimi burada da quruluşlar olaraq mən hamsını sizə qeyd etmişəm. Bunun məçul növü isə kompleks subyekt adlanır. Eee, bəzi icbar növləri məçul növdə istifadə oluna bilirlər. Lakin cümlə quruluşu olaraq məçul növdə işlənərkən tamamilə cümlə quruluşu dəyişir və kompleks subyekt adlanır. Mood şəkil kateqoriyasına görə, feilin hansı şəkildə ifadə olunmasına görə əhval hansı əhvalda olmağı, yəni real hadisələrin hadisələrdən danışır və ya xəyal qurmaq kimi hadisələrdən danışır. Bu zaman fəili biz üç yerə bölürük. Real hadisələri əks etdirmək üçün, nəql etmək üçün, yəni olmuş hadisələri demək üçün, sual vermək üçün bu zaman biz feilin indikativ mod, yəni xəbər şəklini istifadə edirik. Əsas istək, xahiş, müraciət ifadə edərkən biz e imperative mood-da cümlələrin istifadə edirik. Qeyri-real hərəkətləri, xəyalları, arzuları ifadə edərkən isə biz subjunctive arzu şəklini istifadə edirik. E sabit isfi feillər və münasibət bildirən feillər məçul növdə və davamici zamanda işlənməz. Bunu bayaq mən qeyd etmişdim. Həmçinin bu e, şəkillərdə də yenə indikativ modda bunu Konkret şekilde bilmek lazımdır ki o fiiller devam edici zaman formasında istifade olunmur. Fiilin multi kategorisine ait videomuz var hazır. Onu da bu dersten sonra izleyeceksiniz. Gelin ders görüşene dek sağ olun.